Salam Günel xanım. Bugün sizinlə Aytən Rzaquliyevanın fərdi sərgisini dinləyirik. Bəli, çox şadam ki, biz sərgini görüşdük və sərgi çox xoşuma gəldi. Mən fikir verdim ki, siz diqqətlə izləyirsiniz işləri. Bəli, işlər hamısı ayrı-ayrıdır və hamısı öz gözəlliyi var və özünə məxsus əl işləri hamısı. Yaxşı. Hansıları qeyd eləyə bilərdiniz? Hansı sizin yadınızda qaldı? Hansı necə deyərlər, qəlbimizdə nəsə oyatdı? Çox naturmortdan xoşma gəldi. Aha, naturmortdan. Yaxşı. Əvvəldən girək iş, çox rəyləri çox gözəl çıxdı. Bir də kaktus işi var idi, o da çox gözəldi. Yaxşı. Günel xanım, bizim jurnal tanış olan jurnalardır. Düzdür, bizim tamaşıçılar, oxucular sizin yarışmalarından tanışdılar. Amma özünüz haqqında bir balaca məlumat versəniz. Bioqrafik, misal üçün, məlumatlar var. Rəvilova Günel, rəssamlar ailəsində böyümüşəm. Bəli. Atam, anam, babam tanımış rəssam, Ələşəm. Və uşaqlıqda rəsim çəkmişəm. Rəssamlar İttifaqın üzvüyəm, Siburqın üzvüyəm, aktivist Türk rəssamlar üzvüyəm. Və çox bir 100-dən artıq çox sərgilərim olub. Yaxşı. Azərbaycanda və xarici ölkələrdə. Keçən ildə ki, Louvre-da, Parisdə olub. Günel xanım, evdə bilirəm ki, uşaqlarınız balacadır. Amma ki, maraqları var incəsənətə. Belə hərdən oturub çəkirlər nəsə. Laq belə ödümüyorlar, maraqları yoxdur, amma xoşlara gəlmişdir. Aha, çox yaxşı. Çox sağ olun Günel xanım, sizə uğurlar. Siz də sağ olun, sizə də uğurlar.